özü xəndan olay. İstərəm mən o gülü, öz gülü xəndanım ola. Arzu eyləmərəm, bağı gülüstanım ola. Ay təşi canan ilə bir yerdə günüm xoş geçsin. Ay təşi canan ilə bir yerdə günüm xoş geçsin. Arzu eyləmərəm bağı gülüstanım ola. Şah, ne inirəm gülzarı ki, sən gülzarımsan mənim. Sümbülüm, sərvim, gülüm, bağım, baharımsan mənim. Dolsa aləm xubilərdən, istəməm zira ki sən. Xubilərdən sevgilim, zivan yarımsan mənim. Gah alırsan canımı, gah verirsən can mənə. Sən məgər kim? Ey butü tənnaz, tanrımsan mənim. Gəl mənə əşim üstə bilsəm həsrətindən can əgər. Qeyrilər ta olmasın agah ki yarımsan mənim. Başımın tacı qıbar məqdəmindir ey sənə. Sən şərir izzət üzrə tacdarımsan mənim. Seyidi sərgəşdə tək miskin gədayam leyksən. Sərvərim şahım fənahım hər nə varımsan mənim. Sağ ol Aytıral, barmaqlarım var olsun. Sağ ol Yaqub. Ay təşi canan ilə bir yerdə günüm xoş geçsin. Təkiyə təki canan ilə bir yerdə günüm xoş gəlsin. Arzu eyləmərəm bağı gülüstanım ola. Sağ ol Gəray, var ol qardaş. Ay qıymayan canım. Çargahı araram şurada dayansam. Şur Şahnaz ilə dindirim məni. Əgər seygahında alışıb yansam, yanar şüşlər ilə söndürüm məni. Humayun artırar kədəri ahı. Rasta düz deyiblər muğamlar şahı. Ölüncə dinləyim yetim seygahı. Sonra cənazaya mindirim məni. Zabul laylam olsun şur nəvazişim. Bayatı qacarla hələ varışım. Deyirəm biraz da dirikəş yazışım. Sonra məzarıma indirim mən. Əgər məzarda da alışıb yansam, bayatı Şiraz ilə söndürüm mən. İşq olsun yəni. Var ol Gəray, sağ ol qardaş. Sağ ol qardaş, sağ ol.
Her şüphen aldıbsa vahid vefası çıktı. Her şüha inandımsa vahid vefası çıktı. Bu gözellerle benim şehride divanım ola ezinem ist hastası. Meraziyam hastası oldu millet hastası. Sizin şerefinize gelsin Şirvan şastası ola ola.